aprelin 14-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenkonun iştirakı ilə Azərbaycan-Belarus sənədlərinin imzalanması mərasimi olub. Milli Nöqtaz Trendə istinadən xəbər verir ki, Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ilə Belarus Respublikasının Kənd Təsərrüfatı və Ərzaq Nazirliyi arasında bartarlıq sahəsində anlaşma və əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycanın Kənd Təsərrüfatı Naziri İnam Kərimov və Belarusun Kənd Təsərrüfatı və Ərzaq Naziri İvan İvanoviç Krupko imzaladılar. Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyi ilə Belarus Respublikasının Milli Turizm Agentliyi Dövlət Qurumu arasında turizm sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Belarusun Xarici İşlər Naziri Vladimir Makey imzaladı. Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Belarus Respublikasının Energetika Nazirliyi arasında energetika sahəsində əməkdaşlıq məsələlərinə dair anlaşma memorandumunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Belarusun Xarici İşlər Naziri Vladimir Makey imzaladı. Məndə belə şübhələr var ki, Azərbaycan regional nəqliyyat kommunikasiyalarının açılması prosesini əngəlləməyə cəhd edərək Ermənistanı blokadada saxlamaq istəyir. Axar Nöqtaz xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan deyib. Biz davamlı olaraq üç tərəfli bəyanatın reallaşdırılması yolu ilə gedəcəyik. Rusiya və İranla dəmir yolunun açılması Ermənistan üçün strateji əhəmiyyət kəsb edir, deyə o bildirib. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev bundan öncə Azərbaycanın Ermənistan sərhədinə qədər olan dəmir yol tikintisini maksimum 2 il, 2 il yarım ərzində başa çatacağını açıqlayıb. Yəqin ki, hər biriniz Vətən Müharibəsi qazisi Şuşa işğaldan azad edildiyi gün müalicə olunduğu xəstəxananın pəncərəsinə çıxaraq öz sevincini bölüşən Sahil Həsənli adlı qəhrəmanımızı xatırlayırsınız. Konkret Nöqtaz xəbər verir ki, Vətən Müharibəsində ağır yaralanaraq gözünü itirən, sağ qulağı və qarın boşluğunda partlayan, yuxarı ətrafı yanan və bir qolunu itirən qazimiz ona qarşı edilən haqsızlıqdan danışıb. Sahil Həsənli bildirib ki, bu qədər yaralarına baxmayaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ona ikinci qrup əlillik təyin edilib və cəmisi 480 manat təqaüd kəsilib. Vətən müharibəsi qazisi hazırda 5 nəfər ailə üzvü ilə birlikdə kirayə mənzildə yaşadığını və dolanışığının çətin olduğunu deyib. Sonra da deyirsiniz ki, dövlətdən nə isə qoparmaq üçün gedirsiniz döyüşə. Dövlətin mənə nə verdi, ayıb olsun. Tanınmış Aşıq Əli Tapdıqoğlu, Aşıq Rıza Qobustanlı adına Mədəniyyət Evinə rəhbər təyin olunub. Redaktor Nöqtaz xəbər verir ki, bu haqda onun həmkarı Samirə Əliyeva məlumat yayıb. Sənin adına çox sevindim. İnanıram ki, göstərilən bu etimatı doğrulacaq, kollektivinlə bərabər böyük uğurlara imza atacaqsan, sən zirvələrə yaraşırsan, deyə Samirə Əliyeva bildirib. Albert Rijil ləqəbli kriminal avtoritet Əli Heydərov aprelin 12-sində Moskvada Skorpion tapanca pulemyotu ilə güllələyən Mətləb Sultanov əvvəllər öz bacısını qətlə yetirdiyi üçün mühakimə olunub. Əvvəlcə onun Talih Horcovat soyadlı sənəd daşıdığı məlum olmuşdu. Tutulandan sonra əsl kimliyi müəyyən olunub. Rusiya bir telekanalı xəbər verir ki, bu cinayət 2008-ci ildə baş verib. Mətləb ata evində 33 yaşlı bacısı Pərvanə Hüseynəliyeva ilə dalaşıb. Bundan sonra o bacısını öldürüb və onun ərinin qulağını kəsib. Mətləb Sultanov ötən gün axşam Moskvanın Krasnodarsk küçəsindəki evlərdən birində saxlanılıb. Müstəntiqlər onun kriminal avtoriteti qətlə yetirməsinin motivlərini aydınlaşdırmağa çalışırlar. Dindirmə zamanı o Albert Rijiyi öldürdüyünü boynuna alıb, amma qətli sifarişlə törətmədiyini deyib. Albert Rijiyi öldürdüm, o məni söymüşdü, söyüb telefonda, Mətləb Sultanov bildirib. Nə Rəmiş, nə də mən koronavirusa yoluxmamışdıq. Rəmişi sağalda bilmədilər və ona koronavirus diaqnozu qoydular. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri unikal.org açıqlamasında mərhum sənətkarın həyat yoldaşı Güllü Hüseynova deyib. Mən dəfələrlə bu barədə bildirmişəm ki, biz koronavirusa yoluxmadıq. Heydər Əliyev fondu tərəfindən Rəmiş medikal hospitalda müalicəyə göndərildi. Son zamanlar Rəmişi yaxşı müalicə eləmədilər. Onu sağalda bilmədiklərini görüb koronavirus olduğunu dedilər. Rəmişi itirdikdən sonra isə mənim də virusa yoluxduğumu bildirdilər. Bunları yayan həkim Nuranə Nəsirov olub. Mənə söz imkanı da vermədi ki, onun yalanını üzə çıxarım, amma əlimdən sənədlərim var. Rəmiş koronavirusdan ölməyib, onun ruhu ilə oynamasınlar, ölüyə hörmət etsinlər. Güllü Hüseynova son olaraq dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya öz minnətdarlığını bildirib. Bildirək ki, məşhur gitarist Rəmiş aprelin 5-də 76 yaşında vəfat edib.
Qarabağ münaqişəsinin nizamlanması yaxın gələcək üçün ən vacib vəzifədir. Bu barədə Ermənistan Başnaziri Nikol Paşinyan bugün ölkə parlamentində çıxışında bildirib, biz gələcək haqqında danışmalıyıq. Ən vacibi Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasıdır. Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisinin işğaldan azad edilməsi məsələsi qaldırmalıyıq. Bunu hərbi məsələ kimi deyil, siyasi danışıqlar məsələsi kimi formalaşdırmalıyıq, deyə Başnazir bildirib. Daha sonra o deyib ki, Dağlıq Qarabağın xilası naminə ayrılma qətnaməsinin həyata keçirilməsini davam etdirir. Bu danışıqlar prosesinin əsasını təşkil etməlidir. O öz mövqeyini Bakıda Hərbi Qənimətlər Parkının açılışı ilə əsaslandırıb. Bunu ermənilərə qarşı ədavətin təzahürü kimi qiymətləndirib. İkinci Qarabağ müharibəsinə toxunan Paşinyan qeyd edib ki, atəşkəs qərarını Qarabağın prezidenti və Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı ilə məsləhətləşərək qəbul edib. Mən belə qənaətə gəldim ki, biz müəyyən kifayət qədər ciddi güzəştlər vasitəsilə atəşkəsə nail olmalıyıq və bununla əlaqədar Təhlükəsizlik Şurasının iclasına çağırdım, deyə Paşinyan qeyd edib. Bundan sonra o Rusiya prezidenti Vladimir Putin'i zəng edib və Ermənistan tərəfinin Azərbaycana ərazi güzəştləri etməyə 500:2 formatı çərçivəsində əraziləri qaytarmağa hazır olduğunu bildirib. Onun sözlərinə görə Yerevan ərazilərinin azad edilməsini Dağlıq Qarabağın statusunun müəyyən edilməsi ilə əlaqələndirmək istəyirdi. Amma Bakı ərazilərin 500:2 formatında deyil, tam həcmdə və dərhal qaytarılmasını tələb edib. Bundan sonra Azərbaycan Dağlıq Qarabağın statusunu hər hansı formada müzakirə etmək qəti imtina edib. Ermənistanın təhlükəsizliyi məsələsinə toxunan Paşinyan bildirib ki, Yerevan bir mənalı olaraq Rusiyaya arxalanır və Moskva ilə 102-ci hərbi bazanın genişləndirilməsi və onun bir hissəsinin Zəngəzur vilayətində yerləşdirilməsinin mümkünlüyünü müzakirə edir. O həmçinin qeyd edib ki, Ermənistan bütün regional kommunikasiyaların açılmasının tərəfdarıdır. Bu Ermənistanın Rusiya və İranla ticari iqtisadi əlaqələri üçün həyati əhəmiyyət kəsb edir. Son günlər yoluxanların və ölüm hallarının çox olması yenidən sərtləşdirilmiş karantin rejiminin tətbiq ediləcəyi ilə bağlı müzakirələrə səbəb olub. Azərbaycanda ötən gün koronavirus infeksiyasına 2457 yeni yoluxma faktı qeydə alınıb. 2002 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Ötən gün 34 nəfər COVID-19-dan vəfat edib. Ölkədə bu günə qədər 289601 nəfər koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 253762 nəfər müalicə olunaraq sağalıb. 3978 nəfər vəfat edib. 31861 nəfər aktiv xəstə sayını təşkil edir. Konkret nöqtəz xəbər verir ki, son günlər yoluxanların və ölüm hallarının çox olması yenidən sərtləşdirilmiş karantin rejiminin tətbiq ediləcəyi ilə bağlı müzakirələrə səbəb olub. Sosial şəbəkələrdə Nazirlər Kabineti yanında operativ qərargahın sabah brifing təşkil edəcəyi ilə bağlı məlumatlar yayılıb. Mövzu ilə bağlı qəzet nöqtəz açıqlamasında Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirir ki, brifingin təşkili ilə bağlı məlumatı yoxdur. Mənim məlumatım yoxdur, məndə belə bir informasiya yoxdur, deyə Məmmədov əlavə edib. Azərbaycan Prezidenti İlham Əliyev Cəmşid Naxçıvanski adına hərbi liseyin 50 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Redaktor Nöqtazın xəbərinə görə sərəncama əsasən Müdafiə Nazirliyi Cəmşid Naxçıvanski adına hərbi liseyin 50 illiyi ilə bağlı tədbirlər planı hazırlayıb, həyata keçirilməli, Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Qeyd edək ki, 2021-ci il Cəmşid Naxçıvanski adına hərbi liseyin fəaliyyətə başlamasının 50 illiyi tamam olur. Hərbi Qənimətlər Parkına giriş qiyməti bəlli olub. Yeni Sabah Nöqtəz xəbər verir ki, parkı ziyarət edənlər bu barədə sosial şəbəkədə məlumat veriblər. Məlumata görə parkı ziyarət adam başı 2 manat təşkil edir. Qeyd edək ki, xalqımızın vətən müharibəsində göstərdiyi misilsiz qəhrəmanlığın və qazandığı tarixi zəfərin nümayiş etdirilməsi, şəhidlərimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev Bakıda Vətən Müharibəsi Memorial Kompleksinin və Zəfər Müzeyinin yaradılması haqqında sərəncam imzalayıb, Hərbi Qənimətlər Parkının salınması ilə bağlı təşəbbüs irəli sürüb. Yaradılmasına bu ilin yanvar ayından başlanılan və 5 hektar ərazini əhatə edən park paytaxtın Xətai rayonundadır. Parkdakı eksponatların arasında silahlı qüvvələrimizin işğaldan azad olunan ərazilərdə ermənilərdən qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanlarından hazırlanan və üzərində Qarabağ Azərbaycandır şüarı əks olunan kompozisiya Ermənistan tərəfindən törədilən müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərimizin raket zərbələrinə məruz qalması, dinç sakinlərin qətlə yetirilməsi və yaralanması barədə faktlar düşmən tərəfindən Azərbaycan ərazisinə atılmışdır.
qurulmuş İskender M raketinin qalıqları var. Bu barədə Vətən müharibəsinin gedişində düşməndən qənimət götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat, o cümlədən 150-yədək ağır texnika, tanklar, döyüş maşınları, artilleriya qurğuları, zenit raket kompleksləri, atıcı silahlar, hərbi nəqliyyat sərgilənir. Təqdim edilən eksponatlar 10 səddən ibarət müdafiə sistemi, sığınacaqlar, hərbi kazarmalar, Vətən müharibəsinin gedişatı barədə məlumatlar Azərbaycana zəfər qazandıran döyüşləri bir daha göz önündə canlandırmağa imkan yaradır.